İkinci Qarabağ savaşı Azərbaycanın qələbəsi ilə yekunlaşandan sonra qarşıda duran ən vacib məsələlər bu bölgənin təhlükəsizliyini təmin etmək, bərpa quruculuq işlərinə başlamaq və bölgəyə Azərbaycan əhalisini köçürməkdir. Bununla bağlı birinci növbədə yol məsələsi həll olunmalı idi. Ölkə başçısının zəngəcmə ilə Şuşaya avtomobil yolunun çəkilməsi prosesə start verdi. Ardınca isə Horadiz-Zəngilan-Ağbənd dəmir yolu xəttinin təməli qoyuldu. Bu xətt strateji əhəmiyyətli azad edilmiş torpaqlara vətəndaşların gəlməsi, yüklərin daşınması, ən əsası da Ağçivanla əlaqənin təmin edilməsində mühüm rol oynayacaq. 1-ci növbədə bu 9 Noyabr 2020-ci ildə imzalanan bəyanatda ayrıca bənd olaraq qeyd olunmuşdur və qeyd etmək lazımdır ki, bunu da ölkə prezidenti xüsusi təkidlə salmış ki, Naftçivanla Azərbaycanın təmiri yolu və quru əlaqələri bərpa olunmalıdır bu məsələni də Rusiya Federal Təhlükəsizlik Xidmətinin tabelində olan sərhəd qoşunları bunun təhlükəsizliyinə qarantiya verdilər. Köhnə dəmir yolunun bərpası bildiyiniz kimi xeyli çətindir. Burada dağıntılar böyükdür. Demək olar ki, bu ərazidə olan dəmir yol resləri və orada olan bütün materiallar dağıdılıb, götürülüb, satılıb və belə bu yenidən hər şey qurulmalıdır. Ona görə də bu yolun ilkin variantı Azərbaycanın Ermənistanla cənubdan ən ucu sərhədinə qədər olan məsafədə demək nəzərə tutulur. Çünki bu həm də birinci növbədə Dağlıq Qarabağa yüklərin daşınması, orada bərpa işlərinin həyata keçirilməsi üçün tikinti materiallarının və başqa materialların ora vaxtında operativ ə çatdırılmasını təmin etmək. İkinci isə gələcəkdə əhalinin məskunlaşması üçün daha operativ bir daşınma imkanı yaratmaqdan ibarətdir. Çünki həm də bu dəmir yol zolağında müəyyən qəsəbələrin bərpə olunması nəzərdə tutulur və burada birinci növbədə məskunlaşma bu ərazilərdən başlayacaqdır və bura lojistik bir məkan rolunu oynayacaqdır. Gedədə getəməli qoyulan Hora Diz Zəngilan Ağbənd dəmir yolu Türkiyəyə qədər uzanacaq və beləliklə Bakı-Tiflis-Ceyhan'dan sonra Azərbaycanı Türkiyə ilə birləşdirən ikinci dəmir yolu şəbəkəsi olacaq. Bu xətt iqtisadi, siyasi və strateji əhəmiyyət daşımaqla yanaşı, həm də Azərbaycanın etibarlı tranzit ölkəsi kimi böyük maliyyə gəliri əldə etməsinə də şərait yaradacaq. Bu təkcə lokal Azərbaycan miqyasında baxlası proses deyil bu bilavaşte geniş bir miqyasda İran, Türkiyə ilə e, ticarət əlaqələrinin, iqtisadi münasibətlərin inkişafı kontekstindən baxılmalıdır. Eyni zamanda bu Rusiyanın da maraqlarına uyğun bir e, dəmir yol xətti, e, də nəqliyyat vasitəsidir. Çünki e, bu istiqamətdə e, Rusiyanın da məsə e, e, digər ölkələrlə Fars Körfəzinə çıxışı və başqa məsələlərdə problemləri kifayət qədər böyükdür və ona görə də mügün sanksiya altında olan həm Rusiya, həm İran bu yolun açılmasına bizdən də maraqlı olmalıdılar. Eyni zamanda Ermənistan özü üçün də bir həyati əhəmiyyət daşıyan bir yoldur. Türkiyə ilə əhəmiyyəti böyükdür. Ona görə ki, Türkiyənin birbaşa Orta Asiya ilə əlaqəsini yaradan yolun açılışından söhbət gedir. Eyni zamanda bu Türkiyənin həm də ə bu bölgələr üçün Avropaya çıxış platforması yaratmasından söhbət gedir. Xüsusilə də Azərbaycan üçün bu Bakı-Tiflis-Qars dəmir yolundan sonra ikinci alternativ bir yoldur və bu iki alternativ yolun olması iqtisadi daşımalarda ən böyük avantajlardan biridir və bu yüklənmənin qarşısını alır. Burada ən qazançlı isə Naxçıvan bölgəsinin çıxması gözlənilir. Çünki Naxçıvanın Azərbaycanla əlaqəsi yaranır. Naxçıvan indiyə qədər çox ağır blokada şəraitində yaşayırdı. Naxçıvanın həm də iqtisadi cəhtdən inkişaf etməsi, tranzit bir bölgə kimi əldə olunan gəlirlərdən daha çox faydalanması və əhalinin rifah səviyyəsinin yüksəlməsi baxımından Çox böyük bir irəlləşə əldə olunacaqdır. Horadiz-Zəngilan-Ağbənd dəmir yolu yük daşımaları üçün də alternativ bir yol deməkdir. Logistika üzrə ekspert Ruslan İmamquliyev bu yolun Azərbaycan iqtisadiyatına ciddi töhfə verəcəyini deyir. Horadiz-Ağbənd və Cümfa üzərindəki bu yük daşımə fəaliyyətlərinin həyata keçirilməsi və Azərbaycanın Cənub yolundan da terminallarından da istifadə edərək xüsusən də Türkiyəyə İsquamatında yükdaşma fəaliyyətinin icra etməsi bu yeni bir sahə, yeni bir istiqamətdə yükdaşmalarının gücləndirilməsi, ümumi potensial yükdaşma fəaliyyətlərinin artması demək olacaqdır. Torpaqlarımızın işğaldan azad olunması ilə artıq bizim Məskubatlı və Zəngilan rayonlarının ərazisindən keçən Ermənistanın cənuba doğru mehri ə isqamətindən İran'a aç açılan yolun Azərbaycan ərazilərindən keçməsi də burada müttəq bir səbəblərdən biridir. Çünki bu yolların Azərbaycan ərazisindən keçməsi də bu ancaq və ancaq Ermənistanın cənuba açılan tək qapısıdır və buna alternativ olaraq Azərbaycan artıq rahat bir şəkildə siyasi zəmində əldə etdiyi uğurla məs bu Horadis Ağbənd Cülfa dəmir yolunun açılması ilə Naxçıvan Muxtar Respublikasının öz əzəli torpaqlarımızla artıq rahat bir şəkildə əlaqəni yaratmış olacağıq. Xatırladaq ki, Prezident İlhaməliyev fevralın 14-də Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarına növbəti səfəri çərçivəsində Horadiz-Zəngilan Ağbənd dəmir yolu xəttinin təməlini qoyub. Dəmir yolu xəttinin ümumi uzunluğu 100 kilometr olacaq.